Seni mən qəlbimdə gizlədəcəyəm. Uzaqdan uzağa izləyəcəyəm. Səni gizlim, gizlim sevəcəyəm. Mənim sevdiyimi bilməmək üçün. Mənim sevdiyimi bilməmək üçün. Səni xəyallarda yaşadacam mən. Sevgini ürəkdə daşıyacam mən. Gizlincə içimə axıdacam mən. Mənim göz yaşımı görməməyin üçün. Mənim göz yaşımı görməməyin üçün. Hər şeyə son qoyub burada bağlaram. Şəklini köksümdə büküb saxlaram. Oğrun-oğrun öpüb səni qoxlaram. Darıxdığımı hiss etməməyin üçün. Darıxdığımı hiss etməməyin üçün. İstəmirsənsə sən itirmək məni. Könülə yaşatma bu qədər qəmi. Özündən də çox sev, əzizlə məni. Səndən özgəsini sevməməyim üçün. Səndən özgəsini sevməməyim üçün.